Dövlət Turizm Agentliyinin tabeliyindəki Şaxdağ Turizm Mərkəzinin təşkilatçılığı ilə Bakı və Abşeron rayonundan olan Vətən Müharibəsi şəhidlərinin ailə üzvləri üçün tədbir keçirilib. Mənim atam qəhrəmandır, mənim oğlum qəhrəmandır layihəsi çərçivəsində baş tutan sosial yönümlü tədbirdə 200-ə yaxın Vətən Müharibəsi şəhidinin ailə üzvü iştirak edib. Mən Şaxdağa birinci dəfə gəlirəm və buna da görə də çox xoşbəxtəm. Bizi buraya gətirən bütün hər kəsə təşəkkürümü bildirirəm. Bizi burada çox əyləndirdilər və burada kanata da mindik və mən çox əyləndim. Burada təzə dostlar da tapdım özümə. Çox sevindirdilər. Həm çox burada mən xizəyə xoşladım, kanadı xoşladım. Həm çox xizəyə sürdüm. Xizəyə sürəndə indi dedim, indi xizəyə sürdüm dedim, indi atam kömək eləyir sürməyə. Əlimə tutur, dedi. 3 günlük tədbir çərçivəsində şəhid ailələri üçün kompleks ərazisinə ekskursiya təşkil edilib. Uşaqların oyun zallarında istirahətinə şərait yaradılıb. Bununla yanaşı müxtəlif atraksionlardan, kanal xətlərindən istifadə imkanı yaradılıb. Eləcə də təlimçilər tərəfindən onlara xizək sürmə vərdişləri və texnikası öyrədilib. Şəhid ailələri bu formatlı tədbirlərin həm onlar, həm də cəmiyyət üçün faydalı və dəyərli olduğunu qeyd ediblər. Torpaqları alan O oğlanlar, qəhrəman oğulların hamısının arxasında demək qəhrəman evlatlarımız var imiş. Bir öldük, min dirildik ifadəsi demək qəhrəman analara səbir diləməyi arzulayıram ki, belə qəhrəman evlatlarımız var. Görürsünüz, uşaqlar necə əylənirlər. Həqiqətən də uşaqlardan da çox zaten biz əylənirik. Uşaqlara çox gözəl təsir bağışlayır. Hər zaman, yəni şəhid o zaman ölür ki, unudulur. Bugün onların ruhu şaddır ki, Azərbaycanın oğulları, dəyərli oğulları bizim evlatların yanındadırlar. Tədbirin keçirilməsinin əsas məqsədi torpaqlarımız uğrunda canından keçən qəhrəmanlarımızı anmaq, 44 günlük vətən müharibəsində Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi və suverenliyi uğrunda canlarını qurban verən qəhrəmanların bizlərə əmanəti olan övladlarını sevgi ilə əhatə etmək, diqqət və qayğıdan kənar saxlamamaq, onlara xoş yadda qalan günlər bəxş etmək və şəhid uşaqlarının səmərəli istirahətini təşkil etməkdir. Biz şəhid ailələri və qazilərlə bağlı olan məsələlərə xüsusi həssaslıqla yanaşırıq. Bu tipli sosial yönümlü tədbirlərin keçirilməsi Şaxdağda davamlı olaraq həyata keçirilir. Bizim əsas məqsədimiz bura üst tutan şəhid ailələri, şəhid evladları üçün asudə vaxtı təşkil etmək, onları sevgi, qayğı ilə əhatə etməkdir. Bizim planlarımız ondan ibarətdir ki, belə tipli tədbirlər mütəmadi olaraq Şaxdağda davam etsin. Qeyd edək ki, sayca 4-cü dəfə təşkil olunan sosial yönümlü tədbirin davamı olaraq 2024-cü ildə Şaxdağ Turizm Mərkəzi tərəfindən bu formatlı daha 2 tədbirin keçirilməsi nəzərdə tutulub.